ki Ermənistan bizim torpağımızdır. Albert Adarımovun əl işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsi ilə bağlı məlumat yayıb. Tərəflərin geniş tərkibdə görüşüb. Nəzarət işlərini açıb. İrəlidə hardasa bir mina partladı. Günənə qədər mövcud olan qondarma rejim. Bunların xəstəliyi var budur. Ölkədən və dünyadan xəbəriniz olacaq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səliminə Ərəkbərinə də axşamınız xeyir olsun. Qazaxıstanda səfərdə olan Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi Kərim Vəliyev Almatı vilayətinin Jarkent şəhərində yerləşən Koqtal təlim poligonunda olub. Müdafiə Nazirliyinin məlumatına görə təlimin keçirilməsi üçün poligonda yaradılan şəraitlə tanış olduqdan sonra Kərim Vəliyev komanda idarə etmə məntəqəsinə gələrək Altın Kran 2024 birgə taktiki xüsusi təliminin taktiki epizodunu izləyib. Sonra hər iki ölkənin təlimdə iştirak edən hərbi qulluqçuları ilə görüş keçirilib və təlimdə fərqlənən hərbi qulluqçular medal və qiymətli hədiyələrlə təltif ediliblər. Bildirilib ki, təlimdə qarşıya qoyulan bütün tapşırıqlar yüksək peşəkarlıqla yerinə yetirilib. Növbədən kənar parlament seçkisində deputatlığa namizədliyi qeydə alınanların sayı açıqlanıb. Bu barədə Mərkəzi Seçki Komissiyası sədrinin müavini Rövzət Qasımov açıqlama verib. Onun sözlərinə görə artıq seçki prosesinin son mərhələsidir. Rövzət Qasımov bildirib ki, komissiyanın qərarı ilə 6.516.567 seçki bülteni çap olunub. Bültenlərdə 991 namizədin adı qeyd edilib. Bundan başqa parlament seçkisi ilə bağlı bültenlərin dairə seçki komissiyalarına paylanmasına başlanıldığı vurğulanıb. Azərbaycan Respublikasının seçki məcəlləsinə əsasən Mərkəzi Seçki Komissiyası seçki bültenləri hazır olduqdan sonra səs vermə gününə 5 gün qalmışa dək, yəni avqust ayının 27-sinə dək seçki bültenlərini dairə seçki komissiyasına təqdim etməlidir. Və növbəti mərhələdə səs vermə gününə 3 gün qalmışa da, yəni avqust ayının 29-una qədərsə, bu bültenlər məntəqə seçki komissiyalarına çatdırılmalıdır. Ayrıb xəbərə baxırsınız. Artıq 2 həftədən çoxdur ki, Kiyevin Rusiya ərazisində hücumları davam edir. Son endirilən zərbələr nəticəsində zərər çəkənlər və təxliyə edilənlər var. İki ölkə arasında əsir mübadiləsi də baş tutub. Ukrayna bu dəfə Rusiyanın hərbi aerodromları, neft emalı zavodları və silah-sursat anbarlarına hədəf alıb. Rusiyanın Voronej vilayəti gecə saatlarında pilotsuz uçuş aparatlarının hücumuna məruz qalıb. Vilayətin qubernatoru Aleksandr Gusevin sözlərinə görə elektron vasitələr və hava hücumundan müdafiə sistemləri ilə Ukraynanın bir neçə dronu sıradan çıxarılıb. Ostrogorsk rayonundan 200-ə yaxın insan təxliyə edilib. Vilayətin 3 yaşayış məntəqəsində fövqəladə vəziyyət rejimi tətbiq olunub. Qubernator onu da əlavə edib ki, elektrik xəttinin zədələnməsi nəticəsində elektrik təsisatında problemlər yaranıb. Ukraynanın pilotsuz uçuş aparatlarının zərbələri nəticəsində 6 gündür Rostovda neft bazasında davam edən yanğın evlərə keçib. Vilayətin Proletarsk şəhərində neft bazasında yanğını lokallaşdırmaq mümkün olmayıb. Alov bazadan kənara yayılıb. Bu arada Rusiya Kurskda yaşayış məntəqəsini azad edib. Əməliyyatı Qara Dəniz Donanmasının 810-cu Əlahiddə Mühafizə Dəniz Briqadasının bölmələri həyata keçirib. Bu barədə Əhməd xüsusi təyinatlarının komandiri Abdı Alaudinov TAS informasiya agentliyinə bildirib. O ərazinin adını açıqlamasa da Rusiya Silahlı Qüvvələrinin həmin yerdə təmizləmə işlərini davam etdirdiyini deyib. Rusiya Prezidenti Vladimir Putin Kurskda əməliyyatın nəticələri haqqında məruzələri dinləyib. Rusiya Silahlı Qüvvələrinin baş qərargah
rəisi Valeri Gerasimov və Baş Qərargahın Baş Əməliyyat İdarəsinin rəisi Sergey Rutskoy Kursk vilayəti ərazisini işğal etmiş düşmən qüvvələrinə qarşı mübarizə və onların məhv edilməsi üçün görülən tədbirlər, habelə xüsusi əməliyyatın hazırki nəticələri haqqında dövlət partisine məlumat veriblər. Prezident hərbi dəstələrin komandirlərinin onlara həbalə edilən ərazilərdə əməliyyat şəraiti ilə bağlı telefonla məruzələrini də dinləyib. Döyüş meydanında düşmən olsalar da tərəflər imkan tapıb əsir mübadiləsi də həyata keçiriblər. Kursk vilayətində əsir götürülən 115 rusiyalı hərbçi Rusiyaya, əvəzində Ukrayna silahlı qüvvələrinin 115 hərbçisi Kiyevə təhvil verilib. Bu, Ukrayna ordusunun avqustun 6-sında Rusiya daxilində hücuma başlamasından bəri tərəflər arasında baş tutan ilk mübadilə olub. Bu arada Prezident Volodimir Zelenski Ukrayna Silahlı Qüvvələrinin Rusiyanın Kursk vilayətinə hücumu və əldə etdiyi nəticələr barədə danışıb. Kiyevdə Polşa Prezidenti və Litvanın Başnaziri ilə birgə keçirdiyi mətbuat konferansında dövlət başçısı əməliyyatın mürəkkəb olduğunu diqqətə çatdırıb və deyib ki, hücum plana uyğun gedir. Bu əməliyyatın bir neçə nəticəsi var, amma hamısı haqqında danışa bilmərəm. Ancaq Rusiya Federasiyasının şimalından bizə qarşı əməliyyatın dayandırılmasına nail olduq. Qabaqlayıcı zərbə olaraq əməliyyatımız bu tapşırığı yerinə yetirdi. Biz Sumi vilayətinin mühasirəyə alınmasının və vilayətin mərkəzi Sumi şəhərinin işğal təhlükəsinin qarşısını aldıq. Kimsə bu əməliyyatlara görə bu Ferzonadan danışır və Kursk əməliyyatının hansısa danışıqlar üçün kart rolu oynadığını deyidilər. Amma bu belə deyil. Bu əməliyyatın məqsədlərindən biri də Rusiyanın kim olduğunu və onun ölkəmizə daxiləsini hələ də anlamayan dövlətlərə reallığı göstərməkdir. Məncə onlar artıq başa düşüblər. Gördülər ki, bu müharibə Rusiyaya necə baha başa gəlir. Kürdəmirdə fərdi yaşayış evində yanğın olub. Hadisə rayonunun Atakişili kəndi ərazisində qeydə alınıb. Kənd sakini Feruz Məlikova məxsus ümumi sahəsi 92 kvadrat metr bir mərtəbəli, 2 otaq, 1 zal və 1 mətbəxtdən ibarət olan ev əşyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon yanğından mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub, alıb söndürülüb və ətrafa yayılmasının qarşısı alınıb. Hadisənin səbəblərə hələlik məlum deyil, faktla bağlı araşdırma aparılır. Paytaxtın Qaradağ rayonunda yerləşən iri ticarət mərkəzlərinin ərazisində də yanğın baş verib. Hadisənin qarşısını almaq üçün əraziyə yanğın söndürənlər cəlb edilib. Ümumi sahəsi 400 kvadrat metr olan bir mərtəbəli tikilinin içərisində quraşdırılan transformatorda qeydə alınan yanğını çevik müdaxilə sayəsində söndürülüb yanğın. Hadisə nəticəsində tikilinin içərisində quraşdırılan gücü 1,6 kilovat olan transformatorun yağı və 4 ədəd qoruyucu açar yanıb, transformator və tikili yanğından mühafizə olunub, xəsarət alan yoxdur. Lerikdə yol qəzası baş verib. Hadisə rayonun Ucqardağ kəndi olan qışlaq ərazisində baş verib. Rayonun Hamarat kənd sakini 66 yaşlı Şirvan Yusubov UAZ markalı avtomobillə hərəkətdə olarkən idarəetməni itirib. Nəqliyyat vasitəsi yol kənarındakı dağa çırpılıb. Qəza nəticəsində sürücü və avtomobildə olan daha 2 nəfər, 26 yaşlı Cavid Dadaşzadə və 57 yaşlı Mirzə Ağayev xəsarət alıblar. Hər 3 yaralı Lənkəran mərkəzi rayon xəstəxanasına çatdırılıblar. Hadisə şahidləri bildirib ki, qəzaya avtomobilin əyləc sistemində yaranan nasazlıq səbəbi olub. Məlumatlara görə hər 3 şəxs qəbir daşları düzəldən ustadı və baş daşı düzəltməyə gedirlərmiş. Faktla bağlı araşdırma aparılır. Bakıda ilk velosiped kirayəsi xidməti fəaliyyətə başlayıb. İndiyə deyək, skuterləri kirayə götürüb yararlanmaq olurdusa, artıq velosipedi olmayanlarda bu nəqliyyat vasitəsiz qalmayacaq. Amma yeni istifadəyə verilən xidmətdən yararlanmaq skuterlərlə müqayisədə fərqlidir. Velosiped kirayəsindən istifadə etmək üçün ilk öncə yaxınlaşırıq velosipedlərin yerləşdiyi parklanma zonalarına. Daha sonra nəqliyyat vasitəsinin üzərində olan QR kodu nəzərdə tutulmuş xüsusi mobil tətbiq vasitəsini oxuduruq.
Bu prosedurdan dərhal sonra velosipedin kilidi açılır və istifadəyə hazır olur. Deməli, artıq gedəcəyin ünvana rahat formada hərəkət edə bilərsən. Faydanı bitirdikdən sonra isə nəzərdə tutulmuş xüsusi parklanma zonalarına yaxınlaşmaq lazımdır. Nəqliyyat vasitəsini park etdiyimiz ərazidə şəklini çəkərək mobil tətbiqə yükləyirik. Kirayə velosipedlər üçün bənzər parklanma yerləri paytaxtın müxtəlif ərazilərində 50 ünvanda təyin edilib. Əgər gedəcəyin ünvanda parklanma yoxdursa, mütləq şəkildə iki təkərli vasitəni ən yaxın parklanma məntəqəsinə aparmaq lazımdır. Əks halda gedişi sonlandırmaq mümkün olmayacaq və hesabınızdan pullar çıxılmağa davam edəcək. Bu sistemi süni intellekt idarə edir. Bugündən etibarən 200 ədəd elektrikli velosiped və 700 ədəd ənənəvi pedallı velosiped şəhərimizin sakinlərinin xidmətinə verilir. Apar mobil tətbiq üzərindən asanlıqla velosipedləri icarəyə götürərək şəhər daxilində rahat səyahət etmə imkanı əldə olunur. Velosiped icarəsi üçün bike sharing istifadəyə verilir. Bu da velosipedi olmayan insanlar üçün qısa məsafədə mobilliyin təminində çox önəmli bir qərardır. Tətbiqin istifadəsi çox sadədir. Sistem ona görə sadə qurulub ki, velosipedlərdən hər kəs rahat formada yararlana bilsin. Amma bir şərtlə, digər hərəkət iştirakçılarına təhlükə yaratmadan. Bunun üçün də velosiped zolaqları var. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən Bakı şəhərinin mikromobillik infrastrukturunun inkişaf etdirilməsi istiqamətində görülən işlər çərçivəsində uzunluğu 10 kilometrdən artıq velosiped yolu təşkil edilmişdir. Həmçinin nizamlanan yol kəsişmələrində mövcud işıqfor dirəklərinin üzərinə velosipedçilər üçün işıqfor bölmələri yerləşdirilmişdir. Mikromobilliyin inkişaf etdirilməsi üçün gələcəkdə də müxtəlif layihələr həyata keçiriləcək. Nərmin Mayıs qızı, Emil Rzayev, Gündüz Vaqifoğlu, ARB xəbər. Mən artıq qalib gələcəyimə inanmıram. Bunu Amerika Birləşmiş Ştatlarında prezidentliyə namizəd Robert Kennedy deyib. O, özünün Ağ Evə yolunun olmadığını bildirib. Kennedy namizədliyini irəli sürmə səbəbini də açıqlayıb. Bir neçə ay əvvəl mən Amerika xalqına söz vermişdim ki, əgər seçkidə qazanma şansım olmasa, namizədliyimi geri çəkəcəm. Mən artıq inanmıram ki, bu amansız senzura və media nəzarətində qalib gələ bilərəm. Ağ evə yolum olmadığı təqdirdə işçilərimi saatlarla işlətməyə vicdanım yol vermir. Buna görə də mən seçkidən senzura, müharibə, xroniki xəstəliklər kimi ən eksistensial məsələlərdə razılaşa bilmədiyim demokratların xeyrinə çəkilirəm. Prezidentliyə namizədliyimi verməyimin əsas səbəbləri xroniki xəstəliklər də mübarizə və Ukraynadakı müharibə idi. Bunlar məni Demokratik Partiyadan ayrılmağa və müstəqil namizəd olmağa, indi də Trumpı dəstəkləməyə inandıran əsas səbəblərdir. Digər səbəblər isə söz azadlığı, Ukraynadakı müharibə və uşaqlarımıza açılan savaşdır. Amerika Birləşmiş Ştatlarında prezidentliyə namizəd Donald Trump Robert Kennedy-yə bu addımına görə təşəkkür edib. Trump prezident olacağı təqdirdə Amerika Birləşmiş Ştatları liderlərinə sui-qəsdləri araşdıran komissiyada yaradacağına söz verib. Kiçik Robert Kennedy böyük insandır. Onu son 16 ayda yaxından tanıdım. İkimiz də ölkə üçün doğru olanı etmək üçün bu işdəyik. Mən indi elan edirəm ki, prezident seçiləndən sonra sui-qəsd cəhətləri ilə bağlı yeni müstəqil prezident komissiyası yaradacağım. Komissiyaya prezident John Kennedy-nin sui-qəsdinə aid olan bütün sənədləri üzə çıxarmaq tapşırılacaq. Elə yeri gəlmişkən, Amerika Birləşmiş Ştatlarında prezidentliyə namizəd Donald Trumpa sui-qəsd zamanı mitingin mühafizəsi ilə məşğul olan 5 məxfi xidmət zabiti, o cümlədən xidmətin Pittsburgh ofisinin rəhbəri işdən çıxarılıb. Bu barədə CBC və Fox telekanalları məlumat yayıb, bildirilib ki, Pensilvaniya ştatının Butler şəhəri yaxınlığında keçirilən mitingdə baş verənlərlə bağlı hələ də qaranlıq məqam çoxdur. Bunlardan ən birincisi sui-qəsdçinin Respublikaçılar Partiyası prezidentliyə namizəd Donald Trumpın danışdığı yerin qarşısında yerləşən evin damına necə çıxa bildiyi ilə bağlıdır. Məxfi xidmət öz səhvlərini etiraf edən bəyanat yayıb və xidmətin rəhbəri Kimberly Cheats da istefa verib.
Qəzza zolağında yüksək rütbəli Həmas üzvü İsrail hərbi hava qüvvələrinin endirdiyi dəqiq zərbə ilə öldürülüb. Ordunun mətbuat xidməti bununla bağlı açıqlama yayıb. Terror təşkilatı üçün silah, hərbi texnika və əlavə avadanlıqların istehsalına görə cavabdeh olan Həmas terrorçusu Taha Əbu Nada məhv edilib deyə məlumatda vurgulanıb. Elə bu arada İsrail və Həmas arasındakı danışıqların yeni raundunun başlanması gözlənilir. Həmas Qahirəyə nümayəndə heyəti göndərəcəyini bildirib. Tərəflərin görüşündə Amerika Birləşmiş Ştatlarının irəli sürdüyü yeni plan körpü təklifi müzakirə olunacaq. İsrail və Həmas atəşkəsin və girovların azad olunmasına bir az da yaxınlaşıblar. Tərəflər yenidən danışıqlar masasına keçid ediblər. Növbəti raundun Qahirədə keçiriləcəyi gözlənilir. Həmas bu dəfə nümayəndə heyəti göndərəcəyini açıqlayıb. Lakin təşkilat heyətin danışıqlarda iştirak etməyəcəyini bildirib. Duhada baş tutan görüşün ilk mərhələsi nəticəsiz qalıb. Həmin görüşü Həmas nümayəndə heyəti göndərməkdən imtina edib. Bu səbəbdən Birləşmiş Ştatlar yeni plan hazırlayaraq irəli sürüb. Körpü təklifinin tərəfləri bu dəfə razılığa gətirəcəyi gözlənilir. Lakin planda bəzi qırılma nöqtələri mövcuddur. İsrail daimi atəşkəsin əldə olunmasına razı deyil. Tel-Əviv təklifin yalnız ilk mərhələsində 6 həftəlik atəşkəsə riayət olunacağını bildirib. Həmçinin baş nazir Benyamin Netanyahu Həması məhv etməkdə qərarlıdır. Bu səbəbdən o müharibəni sona dək aparacağını söyləyib. Bəzi mənbələr danışıqlarda müsbət nəticənin əldə olunmasını Amerika Birləşmiş Ştatlarının ümidinin azaldığını bildirir. İsrailin baş naziri Benyamin Netanyahu Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden'a Filadelfiya dəhlizindən çıxmaqla bağlı söz verdiyi bildirilir. İddialara görə hökumət başçısı Qəzza ilə Misir-İran sözü gedən dəhlizdən qoşunlarını 1 kilometr geri çəkəcəyini deyib. Bu keçid Tel-Əviv üçün böyük əhəmiyyət daşıyır. Həmin ərazi İsrail hərbiçilərinə Qəzzanın Misirlə sərhədinə nəzarət etməyə imkan verir. Netanyahu hərbi bölgələrin sayını minimuma indirəcəyinə də dair zəmanət verib. Ərəb mətbuatında çıxan xəbərlərə görə həmin ərazidə İsrail əskərlərinin yerinə BMT-nin monitoring missiyasının yaradılması təklif edilir. Eyni zamanda Rəfahla sərhəddə Avropa İttifaqı missiyasının olması ehtimalı var. İsrail bu ərazidən çıxmamaq üçün bildirir ki, orada silah qaçaqmalçılığı var. Əslində İsrail qoşunları körpü təklifinə əsasən tədricən həmin ərazidən geri çəkilə bilər. Lakin indiyə qədər bizdə bu təkliflə bağlı heç bir rəsmi nüsxə yoxdur. Xarici nəşirlərin məlumatına görə Qəzzada atəşkəsə ən böyük maniyyə Fələstinli məhbusların azad edilməsi ilə bağlı fikir ayrılıqlarının olmasıdır. Həmas İsrailin son anda şərtləri dəyişdiyini düşünür. Təşkilat Tel-Əvivin məsələ ilə bağlı etdiyi güzəştlərin əvəzinə başqa tələblərlə çıxış edəcəyindən narahatdır. Bu səbəbdən tərəflərin razılığa gələ bilməyəcəyi də ehtimallar arasındadır. Davam edirik və ölkə gündəminə qayıdırıq. Elə bir neçə gündür gündəmi zəbd edən bir məsələ var idi. Qəza səbəbindən təmir bərpa işlərinin aparıldığı Oğuz-Qəbələ-Bakı su kəmərində işlər başa çatıb. Artıq reqlamentə uyğun olaraq kəmərin su ilə doldurulması prosesi də yekunlaşdırılıb. İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən verilən məlumata görə bugün səhər saatlarından şəhərin su təchizatı şəbəkəsinin əvvəlki rejimdə işləməsi təmin edilib. Qarabağ Universitetinə 1 və 4-cü qrup üzrə 980 tələbə qəbul olub. Onların ortalama bal göstəricisi 467,6 bal təşkil edir. Bir abituriyent isə olimpiadada qalib olduğuna görə universitetin elektrik və elektrotexnika mühəndisliyi ixtisasına müsabiqədən kənar qəbul edilib. Məlumata görə 2024 və 2025-ci tədris ili üzrə universitetin bakalavr səviyyəsinə tələbə qəbulu planı demək olar ki, tam dolub. Qeyd edək ki, 101 abituriyent Qarabağ Universitetinə 600 baldan yüksək nəticə göstərməklə qəbul olub. Ümumilikdə ilk tədris ilində universitetin bakalavr səviyyəsinə 27 ixtisas üzrə kadr hazırlığı həyata keçiriləcək.
Qəbul imtahanlarında 27227 abituriyent ali məktəblərə qəbul olmadı. Onların əksəriyyəti universitetlərə qəbul olmağın başqa yollarını axtarır və keçişləri nöqtə eyni olur, xaricdə təhsil almaq. Bu isə bir çox şirkət üçün göydən düşmə fürsət olur. İllərdir bazarda olanlar, sonradan bu sahəyə gəlir məqsədi ilə yanaşanlar bu məqamda ortaya çıxır və diqqət çəkən kampaniyalara start verirlər. Maraqlı təkliflərlə müştəri gözündə gördükləri abituriyentləri razı salmağı da bacarırlar. Bəs həmin gənclərin gələcəyi bunu düşünən varmı? Onlar xaricdə alacağı təhsillə nə qazanıb və ya nə itirəcəklər? Ali məktəbə qəbul ola bilməyən 27227 abituriyentdən xaricdə təhsil almaq istəyən 2 nəfərlə həmsöhbət olduq. Niyə bu qərara gəldiklərini öz dillərindən eşidək. İmtahanı az bal topladığıma görə, təhsil almaq istədiyimə görə üstüm şirkətlərə. Gedirəm Ukraynaya, inşallah orada təhsil alacağam. İmtahanda az bal topladım, ona görə xarici təhsil şirkətlərinə müraciət elədim. İnşallah Türkiyədə təhsilimi davam etdirəcəm. Nəyə görə Türkiyə? Çünki oranın dilini azdan çoxdan bilirəm. Bu fikirlə xaricə üz tutanlar gedəcəkləri yerdə nə ilə qarşılaşacaqlarını təbii ki bilmirlər. Bildikləri müəyyən ödəniş qarşılığında seçim etdikləri şirkət nümayəndələrindən eşitdikləri bəzəkli cümlələrlə verilən vədlərdir. Məsələn, attestatı gətir, ödənişini et, səni elə bir universitetə göndəririk ki, oxuyub gələn kimi diplomun tanınacaq. Ən qəribəsi isə odur ki, bunu həm əyani, həm də qiyabi formada təhsil almaq istəyənlərə şamil edirlər. Əgər Rusiyada və Ukraynada oxuyursunuzsa, 100% tanınır. Türkiyədə iqtisadi universitetdə diktat oxusanız, məhkəmə ilə təhsillərin, hər üç ölkənin diplomları təhsillərin tələblərimiz də var. Atatürk Universitetində diktat təhsillə indi 880 manat civarıdır. Qəbul üçün xidmət haqqı 500 manatdır. Yer universitetlərdə fərqli olur. Hansı sənədlər tələb olunur? Atistat, əgər 2016-da yuxarı məzun olmuşsunuzsa, 9-10-11 sənədin transkript qiymətləri. Bəs həqiqətənmi xaricdə təhsil almaq bu qədər sadə və əlçatandır? Yəni belə çıxır ki, heç bir imtahan verməyən abituriyent yalnız bir sənəd təqdim etməklə Azərbaycanda qazana bilmədiyi uğuru başqa ölkədə qazanacaq? Xaricdə təhsil üz tutan və yaxud da ki, bu şirkətlərin xidmətlərindən istifadə edən hər bir şəxs bilməlidir ki, Azərbaycan Respublikasında distant təhsil tanınmır və distant təhsil alanlar, şəxslərin gələcəkdə aldıqları diplomlar, yəni ali təhsil alan kvalifikasiyaların tanınması həyata keçirilməyəcək və Türkiyə və Qərb universitetlərində də qiyabi təhsil olmadığına görə və qiyabi adı ilə belə deyə hibrid formada həm deyək ki, yəni həm onlayn şəkildə tədrisin həyata keçirməsi zamanında yenə də kvalifikasiyalar tanınmayacaq, yəni diplomlar tanınmayacaq. Problem təkcə diplomu tanıtmaq məsələsi də deyil. Bir təhər xaricdəki universitetə daxil olanlar illərlə oradan çıxa bilmir. Qarşılarını kəsən səbəblər nə birdir, nə deyil ki. 10 nəfərdən 7-8 nəfəri tam bitirə bilmir və yaxud da çünki kredit sistemidir bizdə olduğu kimi və orada güzəş sistemi yoxdur və neçə itibarıyla illərlə qalır və valideynin böyük bir sərmayəsi bura gedir. Mütəxəssis olaraq geri də qayıda bilmir. Geri qayıda bilmədiyi üçün də xaricdə qalmaq məcburiyyətində qalır. Başqa sözlə, şəxs yalnız illik təhsil haqqını ödəməklə məşğul olur. Təhsil isə qalır bir kənarda. Eləsi var, bu ödənişi 5-6 ildə ödəyib, nəticə əldə edə bilmədiyi üçün təhsilini ya dondurur, ya da oxumaqdan imtina edir. Nəticədə həm illərini, həm də pullarını itirmiş olur. Ona görə də mütəxəssislər hesab edir ki, sonu bilinməyən yola çıxmaqdansa, hansısa peşə ilə məşğul olmaq və o peşənin mütəxəssisi kimi yetişmək ən düzgün seçimdir. Gülnar Ələmdar qızı, Emil Rəzayev, ARB Xəbər. Bəli, son günlər ən çox eşitdiyimiz ifadədir, peşə öyrənmək. Davam edirik. Özbəkistanda Azərbaycan istehsalı olan məhsulların sərgisi keçirilir. Prezident İlham Əliyevin bu ölkəyə səfəri çərçivəsində təşkil olunan sərgi Azərbaycan şirkətlərinin ərsəyə gətirdikləri məhsulların tanıdılması baxımından mühüm əhəmiyyət daşıyır. İqtisadiyyatın əsas istiqamətləri, ümumi rifaha doğru addım, paytaxt Daşkənddə təşkil olunan sərgi belə adlanır. İqtisadiyyat Nazirliyinin dəstəyi, İxracın və İnvestisiyaların Təşviqi Agentliyinin təşkilatçılığı ilə keçirilən sərgidə Azərbaycanın iqtisadi potensialı, sənaye və kənd təsərrüfatı məhsulları, enerji, turizm sektoru, reallaşdırılan innovativ layihələr, nəqliyyat logistika imkanları nümayiş etdirilir. Azərbaycan hava nəqliyyatında təkcə sərnişin daşımada yox, yükdaşıma sahəsində də xüsusən son illərdə ciddi irəliləyiş edib.
SOKAR sərgidə xüsusi stendlə təmsil olunur. SOKAR-ın əsas fəaliyyət istiqamətləri əks olunub, upstream, midstream, downstream, yaşıl gündəlimiz və xidmətlər. Buradan bizim stendimizdə, mən belə deyək ki, ziyarətçilərimiz daha yaxından tanış olmaq üçün fəaliyyətimizdə touchscreen vasitəsilə hər bir fəaliyyət istiqaməti üzrə daha dolğun, daha ətraflı məlumat ala bilərlər. Kənd təsərrüfatı sektorunda texnika istehsalçısı Səmərqənddən olan kəndli fermer təsərrüfatı ilə təkcə bir texnika üzrə 1 milyon dollarlıq müqavilə bağlamağa nail olub. Digər qurğulara da maraq böyükdür. Bu qurğunun iş prinsipi bundan ibarətdir ki, fındıq yığımında bizim fermerlərə çox əllərindən tutduq və dəstək olur. Əllə əgər fındıq yığılırsa, 10 saat ərzində cəmisi 70 kiloqram məhsul yığmaq mümkündür. Amma bu qurğu vasitəsilə 1 saat ərzində 500 kiloqramdan çox məhsul yığmaq mümkündür. Ümumilikdə isə 1 hektar ərazini fındığın yığılması üçün haradasa 2 saat vaxt lazımdır. Yerli silahlar isə Azərbaycanın müdafiə sənayesi sayəsində gəldiyi nöqtəni göstərir. Azad olunmuş torpaqlardakı müasir quruculuq işləri də unudulmayıb. Zəngilanın Ağalı kəndi ilk ağıllı kənddir. Azad olunmuş ərazilərdə ümumiyyətlə Azərbaycan ərazisində artıq bəllidir. Yaşayış da var, tam yaşayışlı bir kənddir və bir də Füzulinin Dövlətiyarlı kəndi. Bu da ikinci ağıllı kənd olacaq Azərbaycan ərazisində. Bu da Dövlətiyarlı kəndinin maketi. Sərgi ümumilikdə Azərbaycanın biznes və investisiya mühitinin yerli məhsul və xidmətlərin tanınılması, sahibkarlar arasında təcrübə mübadiləsi, ixrac əlaqələri baxımından yeni fürsətlər təqdim edir. Nəriman Hüseynzadə, Tacəddin Asifoğlu, ARB Xəbər, Daşkənd, Özbəkistan. Bakıda media nümayəndələrinin maarifləndirməsi üçün COP29 üçün effektiv kommunikasiya strategiyaları mövzusunda media seminarı keçirilib. Tədbirin yerli media nümayəndələrinin maarifləndirilməsi baxımından mühüm əhəmiyyət daşıdığı bildirilir. COP29-a qatılmaq üçün elektron viza müraciəti edən ölkələrin sayı 100-ü keçib. Bunu COP29 Azərbaycan Əməliyyat Şirkətinin əməkdaşı Ayan Nəcəf yerli media nümayəndələri üçün keçirilən seminarda dedi. Onun sözlərinə görə yerli media nümayəndələri akkreditasiya haqqında sənədi noyabrın 1-də əldə edə biləcəklər. Seminarda COP29 konfransında medianın fəal iştirakı, böhran kommunikasiyasında medianın rolu, yaşıl və mavi zonalarda media xidmətləri və əraziləri haqqında məlumatlar verildi. Klasterlara bölünübdür. Artıq stadion ərazisi və tikinti hər bir klaster üzrə aparılır. Əsas giriş hissəsi bizdə buradadır, stadionun girişi və media mərkəzi D klasterində bu böyük bir bina müvəqqəti tikili buradadır. Bundan əlavə stadionun S hissəsində burada danışıqlar üçün otaqlar nəzərdə tutulur. Qıtlayan ilk elektron ticarət şirkəti olub. Bizim jurnalistlərdən gözləntimiz də çoxdur. Və ona görə birinci məsləhətim olar ki, mövzunu çox yaxşı anlayasınız. İqlim məsələsi bizimlə tək COP-a qədər deyil və biz hər birimiz onu başa düşməliyik ki, biz COP bitəndən də sonra, birincisi bu tədbir deyil. Siz düşünməyin ki, bu tədbir bitdi, Azərbaycan artıq sağollaşdı noyabrdan sonra bu məsələ ilə. Elə deyil. Biz artıq çox ciddi olan bir müzakirələrə adımlayırıq. Çıxış edənlər COP29-un vəzifə və hüquqları, iqlim dəyişikliyi ilə bağlı baş verən proseslər, qarşıya qoyulan məqsədlər haqqında jurnalistləri məlumatlandırdılar. Konvensiya əslində bir ekoloji müqavilədir və o 1992-ci ildə fəaliyyətə başlayıb. O zamanki elm adamları gördülər ki, temperatur görünməmiş dərəcədə yüksəldi. Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi ofisi BMT-nin nəzdində fəaliyyət göstərir. Bizim 400 beynəlxalq əməkdaşımız var. Baş ofisimiz Almaniyadadır və bizim yerinə yetirilməli müxtəlif tapşırıqlarımız var. COP ümumilikdə bildiyiniz kimi 11 noyabrdan 22 noyabra qədər davam edəcək. 11 noyabr günü açılış günü, 12-13 noyabr günü summit, zirvə toplantısı dövlət hökumət başçılarının iştirakı ilə 14 noyabrdan 22 noyabra qədər isə tematik günlər olacaq. Yəni hər bir günün xüsusi mövzusu olacaq. Bir gün maliyyə mövzusuna həsr olunacaq, bir gün enerji mövzusuna, bir gün kənd təsərrüfatı, ərzaq, su mövzusuna və hər bir tematik günə uyğun müxtəlif tədbirlər təşkil olunacaq. Həm Azərbaycanın dövlət qurumları, həm beynəlxalq qurumlar. Ancaq danışıqlar prosesinə gəldikdə, danışıqlar artıq indidən gedir proses.
Seminarda o da qeyd olundu ki, Azərbaycan və BMT-nin müxtəlif qurumlarının bir gərsəyə gətirdiyi 14 təşəbbüsün təşviqi COP29 başa çatdıqdan sonra da davam etdiriləcək. Hörmətli tamaşaçılar, sonuncu sujetimiz idi. Buraxılışımızı yekunlaşdırırıq. Növbəti həftədə görüşəcəyik. Diqqətinizə görə minnətdaram. Bunların xəstəliyi var budur.